Hər gün ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Xəzər dənizində 3,2 magnitudada ikinci zəlzələ qeydə alınıb. Bu barədə Seismoloji Xidmət Mərkəzinin Zəlzələlərin Tədqiqatı Bürosu məlumat yayıb. Bildirilib ki, zəlzələ yerli vaxtla saat 16:46-da qeydə alınıb. Bugün yerli vaxtla saat 12:30-da da Xəzər dənizində 3,4 magnitudada zəlzələ olmuşdu. Respublika Seismoloji Xidmət Mərkəzinin məlumatında bildirilir ki, 3,3 magnitudalı zəlzələ yerli vaxtla saat 18:49-da qeydə alınıb.